Əziz Qarqışlaq News kanalının üzvləri, həmkarlarım, kəndlilərim və Nurlan müəllim başda olmaqla bütün qrup heyətini salamlayıram. Bilirik ki, 2024-cü ilin 6 iyul tarixində bizim kəndin doğma adını daşıyan Qarqışlaq News kanalının yaranmasının 5 yaşı tamam olur. Bu yubiley münasibətilə hər bir iştirakçını təbrik edirəm. Nurlan müəllimə dərin təşəkkürümü bildirirəm ki, gənc yaşında belə gözəl təşəbbüs yaratmışdır. Və arzu edirəm ki, növbəti yubileylərimizi doğma Qarqışlaq kəndində təntənəli şəkildə qeyd edək. Nurlan müəllim bu kanal yaratmaqla demək olar ki, tarixi yazan bir şəxsə çevirmişdir. Düzdür, mən tarix müəllim olsam da kitablardan uşaqlara çatdıracağım. Tarixi yazmaq, yaşatmaq, tarixi bilmək qədər dəyərlidir. Nurlan müəllim bizim kənddən yanadan olsa da kiçik yaşlarında məcburi köçün həyatı keçirməyə məcbur oldu. Lakin onun yaratdığı bu təşəbbüs bizim kəndin çoxəsirli tarixi və insanları haqqında geniş məlumatın əldə edilməsi, gənc nəslə çatdırılması, vətənpərvəri ruhunda tərbiyə edilməsi işində əvəzsiz bir vasitə olmuşdur. Bu münasibətlə Nurlan müəllimə dərin təşəkkürümü bildirirəm bütün iştirakçılarımız adından. Və ot kökü üstə bitər. Nurlan müəllim elə bir nəslin nümayəndəsidir ki, hər iki tərəf ziyalı nəsli olmuşdur. Bizim kəndin bünövrəsinin yaradılmasında hər iki kəndin böyük əməyi olmuşdur, böyük ziyalı nəsillər yetişdirmişlər. Nurlan müəllim də az yaşı olmasına baxmayaraq bu nəslin nümayəndəsidir və işlərində ona uğurlar arzu edirəm. Məndən əvvəl danışan həmkarlarım da gözəl qeyd etdilər. Müşahibə xanım da, Cəmal müəllim də, Şamil müəllim də təkcə vətəni sevmək, onu qorumaq qədər şərəfli olsa da onun tarixini, keçmişini, bugününü, gələcəyini fikirləşmək daha çox önəmlidir. Bizim bu kanalımız, Qarqışlaq kanalı Azərbaycanın hər bir bölgəsində, hətta uzaq Rusiyada, Sibirdə, Ukraynada və digər ərazilərdə yaşayan Qarqışlaqların doğma bir görüş yerinə çevrilmişdir. Mən inanıram ki, biz doğma torpaqlarımıza qayıdandan da sonra bu kanalımız əbədi olaraq kəndimizin adının yaşadılması üçün əlindən gələn əsirgəməyəcəkdir. Və bu işdə hamımıza bir olmağı arzu edirəm. Nurlan müəllimin ətrafında birləşmək, maraqlı məlumatları çatdırmaq, maraqlı iş adamları, elm adamları, təhsil insanları haqqında kəndimizin kanalı vasitəsilə bir-birimizə bilik ötürməyi arzu edirəm və inanıram ki, bu yolda Nurlan müəllim daha çox enerji sərf edəcək. Çünki o gəncdir, bizə nisbətən onun kariyerası daha qabaqdadır. Gələcək işlərində ona uğurlar arzu edirəm. Minnətdarım.